yazırlar ki, Cənab-ı Qasimi Kərbəlada İmam Hüseyin ağa öz qızı Fatimə ilə söz eylədi. Allah heç bir zamanın ürəyinə belə bir dağ vurma ilahi. Elə dedi, əm oğlu, arzum gülüm pərpər oldu. Yaman gündə qəm mənə yaver oldu. Gəlinlidə mənə qalan nişanə. Başımdakı bu qarə məzər oldu. Ay Allah, ay Allah. Elə dedi, əm oğlu, əm oğlu, o qanlı saçlar verədim üzəru ben. Görən desin ki, gəlindi, niqabı qırmızıdı. Allah, əm oğlu, o qanlı saçlarımı verədim üzəru ben. Görən desin ki, gəlindi, niqabı qırmızıdı. Əm oğlu, və yav ki, eylə dua qətli kəhdə məndə ölüm. Görən desin bu ölənlər, əm oğlu, əm qızıdı. Allah, Allah, Allah. O zaman idi ki, o zalim, o zalim, o zalim tutmuşdu Cənab-ı Qasimin saçlarından. İstəyirdi Cənab-ı Qasimin başını bədənindən ayıra. Orada Cənab-ı Qasim biz öz dedi, ay cavanlar, bunu sizə oxuyuram. Elə dedi zalim, peykərim qızıl qandı. Toy libası əlvandı. Zalim mənə fürsət ver, xəncəri əl ver, məydən barmaqlarım dolandı. Ay əman, ay əman, ay əman. Dum ərz elədim, gördülər Allah Səriyyə Qasim anası Zeynəb ilə bahəm yapışıblar Fatimənin əlində. Gəlirlər, bu ruhu canımın zəmini bir neçə beyt yazın bu qızın diliyicə ki, İmam Hüseynin balasıdır. Allah belə dedi Qasimə oğlu, bir toy içində ardında nə qəlbində dad oldu. Damad öz ərusi ilə vida etdi, yad oldu. Oğlu, əm oğlu, axır bu gəlinmiş mənim üstümdə adandı. Yandım Allah, yandım Allah, yandım Allah.